Bir gün qədəhə şərəb süzdüm. İçmək istəyirdim. Ancaq qızım toxunaraq onu yerə dağıtdı. Sanki ona bunu etdirən Allah idi. Fatimə böyürdü. 3 yaşına çatmışdı. Ancaq çox yaşamadı. Elə 3 yaşındaykən Allahın dərgahına qovuşdu. Qızım öldükdən sonra vəziyyətim əvvəlkindən də betər oldu. Artıq ətrafındakılara qarşı səbirsiz olmuşdum. Hər şey keçidə pisləşirdi. Şeytan dayanmadan mənimlə oynayırdı. Bir gün mənə yaxınlaşdı və vəsvəsə verdi. Sən bugün elə içməli, elə sərxoş olmazsan ki, heç ayaq üstə durmağa taqətin qalmamalıdır. Elə də oldu. Bütün gecəni şərab içməklə keçirdim. Hətta elə bir vəziyyətə düşdüm ki, məni yalnız bu sərxoşluqdan uzun və dərin yuxular xilas edə bilərdi. Yuxuya getdim. Yuxularım bir-birini əvəz edirdi. Ancaq gördüyüm sonuncu yuxu çox dəhşətli idi. Yuxumda məşər qayığında idim. Bütün insanlar dəstə-dəstə hesab verməyə axışırdılar. Mən də həmin insanların arasında idim. Kimsə insanlara səslənirdi. Ey filan kəs, haydi Allaha hesab verməyə. Çağırılan kəslərin simaları qorxudan qaralmışdı. Bir çox insan sorğu-suala çağırıldı. Nəhayət, növbə mənə gəldi. Həmin səs mənə çağırdı. Haydi Allaha hesab verməyə tələs. Ətrafıma nəzər saldım. Bayaqçı insan izdihamından əsar əlamət qalmamışdı. Qiyamət günü. Məşər yeri bomboş qalmışdı. Elə bu an qarşımda stovla oxşar bir canlı gördüm. Olduqca böyük və qorxunc idi. Birdən stovul mənə hücum etdi. Özümü müdafiə etmək üçün qaçmağa başladım. Qaçarkən yolda qarşıma bədən zəzəyif bir qoca kişi çıxdı. Ondan kömək etməsini istədim. Qoca ahnalə çəkərək səsləndi. Oğlum, mən gücsüz bir adamam. Səni bu heyvandan xilas etməyə gücüm yetməz. Ancaq bu istiqamətdə hərəkət etsən, ola bilsin ki, xilas olarsan. Qocanın dediyi istiqamətə qaçdım. Stovul hələ də arxamca qaçırdı. Qarşımda cəhənnəm ateşini gördüm. Sifətimdə alovun istisini hiss etdim. Sıxışıb qalmışdım. Nə edəcəyimi bilmirdim. Özüm-özümə dedim, cəhənnəm oduna düşməklə stovuldan qurtarmaq. Yenidən həmin qoca tərəfə qaçmağa başladım. Stovul arxamca qaçmaqda davam edirdi. Qorxu məni bürümüşdü. Nəhayət qocanın yanına çatdım. Allah xatirinə məni bu heyvanın əlindən xilas et dedim. Qoca halıma acıyaraq göz yaşı töküldü. Mənə sarı çevrildi. Görürsən ki, çox zəyivəm. Səni xilas edəcək taqətim də yoxdur. Ancaq bu dəfə oraya qaç dedi. Qocanın göstərdiyi yolla qaçmağa başladım. Stovul da ara vermədən arxamca qaçırdı. Birdən qarşımda bir dağ peyda oldu. Dağın ətəyində çoxu uşaqlar var idi və hamı ağlayırdı. Ey Fatimə, atana bax, atana bax deyə fəryad edib ağlayırdılar. Bu zaman qızım Fatiməni gördüm. 3 yaşındaykən dünyadan köçüb cənnətə qovuşan qızımı gördüyüm zaman çox sevindim. Məni cəhənnəm odundan xilas edərək cənnətə girməyimə vəsilə olacağını ümid edirdim. Bu vaxt qızım əlini uzatdı və məni stovuldan xilas etdi. Onu qucağıma oturtdum. Qızım mənə iman gətirənlərin qəlblərinin Allahın zikri və haqdan nazil olan Quran üçün yumşalması vaxtı gəlib çatmadımı ayəsini oxudu. Qızımdan arxamca düşən o əcaib heyvan haqda soruşdum. Dedi, atacan, gördüyün bu əcaib heyvan dünyada işlədiyin günahlarındır. Onu sən bəslədin, sən böyüdün və səni çətin vəziyyətə salacaq bu həddə onu sən çatdırdın, dedi. Atacan, məyər dünyada işlənən əməllərin axirət günündə təcəssüm edərək qarşına çıxacağını bilmirdinmi? Ondan mənə yol göstərən yaşlı kişi haqda soruşdum. Belə cavab verdi. O yaşlı və zəif insan sənin gözəl əməllərin idi. Sən onu zəif, elə gücsüz və çarəsiz etdin ki, sənə kömək edəcək gücü belə qalmamışdı. Atacan, əgər mən dünyaya gəlməsəydim və kiçik yaşda Rəbbim məni öz dərgahına aparmasaydı, səni bu dəhşətdən heç kim xilas edə bilməyəcəkdi. Bu an yuxudan oyandım, ağlayırdım. Öz-özümə, Allaha qul olmağın vaxtı yetişib dedim. Dərhal qüsul aldım. Tövbə etmək və cənnət yolunu seçmək üçün məscidə yollandım. Məscidə daxil olduğum zaman imam qızımın yuxuda mənə dediyi ayəni oxuyurdu.
İman gətirənlərin qəlblərinin Allahın zikri və haqdan nazil olan Quran üçün yumşalması vaxtı gəlib çatmadı mı? Ey insanlar, Rəbbinizə dönün. Rəbbiniz hər gecə sizə səslənir, sizi çağırır. Bəs siz haraya gedirsiniz? Allah sizə, mənə bir qarış yaxınlaşana, mən 10 qarış yaxınlaşaram, mənə sarı yüyürənə tərəf isə qaçaram deyir. Məhər bu sizə kifayət etmir mi?